cream. Üç yaşlı bu uşaq Allah kəlamını əzbərdən oxuyur. Üç yaşlı Zəhra Hüseyin Bakının Nizami rayonunda yaşayır. O bir yaşından bəri Quran-ı Kərim oxumağı bacarır. Hələ səlis danışmağı belə bacarmayan 3 yaşlı uşaq Qurandan 37 surəni əzbərdən bilir. Özü də təcvidli şəkildə. Zəhranın Quran oxumasında və əzbərləməsində əsas işi anası görüb. Babası Hacı Hüseyin Ağa kişi də nəvəsinin bu məharətinə sevinir. Anadan olan vaxtdan onun ailəsi Quranla kəlinmişdir. Quranın surələri oxunan vaxtı o diqqətlə qulaq asırdırıb ən körpə vaxtlarında. Artıq bir yaşında olarkən o kiçik surələrdən İxlasdır, Fələqdir, Nasdır bu surələr əzbər bilirdi. Baba nəvəsinin bu bacarığını Allah vergisi adlandırır. Təzə dil açandan yəni bu çox inanılası bir şeydir. Allah Teala'nın bəxşidir, əlbəttə Allah'ın bəxşidir ki, bir yaşında üç surəni artıq o əzbər bilirdi. Hansı uşaqlar vaxtı artıq ya ata, ana sözü deyə bilirdi. Ondan sonra iki yaşında 5-6 surəni, 7-8 surəni öyrəndi. Mountain.